Vitali Balasanyan Natiq Qasımova ağır və dəhşətli işgəncələr verərək qətlə yetirib. Bu barədə əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyasının yaydığı məlumatda qeyd olunub. Vurğulanıb ki, Qorxmaz Azərbaycan əsgərinin qəhrəmanlığı və şücaəti düşmən hərbiçiləri arasında vahimə və psixoloji gərginliyi yaradıb. Buna görə də səhra komandiri Vitali Balasanyan Natiq Qasımova erməni əsgərlərin qarşısında müharibə qanunlarına zidd olaraq dəfələrlə ağır və dəhşətli işgəncələr verərək onu qətlə yetirib. Həmçinin məlumatda o da qeyd olunub ki, Xocalıda itkin düşmüş şəxslərə aid ehtimal edilən məzar yerlərində qazıntı və ekshumasiya işlərinin aparılması da nəzərdə tutulub.